bildi her şeyim, her dalım. O boz kurdumun gücü sayesinde yine vatanla birleşecek Karadağım. O boz kurdumun gücü sayesinde yine vatanla birleşecek Karadağım. Torpağımızı biz geliri almağa, biz geliri almağa. Bizim bir Tebriz geliri almağa, biz geliri almağa. Torpağımızı biz geliri almağa, biz geliri almağa. Bizim bir Tebriz geliri almağa, biz geliri almağa. Unutmadığı ismini Settar Xanın, xiyabanını böyle açsanın. Şəbərinin deyim cəsarətindən, hamısı fəxri yolu Azərbaycanın. Şəbərinin deyim cəsarətindən, hamısı fəxri yolu Azərbaycanın. Torpağımızı biz gəlirik almağa, biz gəlirik almağa. Bizim bir Təbriz gəlirik almağa, biz gəlirik almağa. Torpağımızı biz gəlirik almağa, biz gəlirik almağa. Bizim bir Təbriz gəlirik almağa, biz gəlirik almağa. Traktorun zəfəri var hər tərəfdə, fəxr eləyir onlarla türk milləti. Traktorun zəfəri var hər tərəfdə, fəxr eləyir onlarla türk milləti. Torpağımızı biz gəlirik almağa, biz gəlirik almağa. Bizim bir Təbriz gəlirik almağa, biz gəlirik almağa. Torpağımızı biz gəlirik almağa, biz gəlirik almağa. Bizim bir Təbriz gəlirik almağa, biz gəlirik almağa. Vətən bizi tanıtdırdın hər yana, var ol səni yaşa boz qurdum yaşa. Vətən bizi tanıtdırdın hər yana, var ol səni yaşa boz qurdum yaşa. Torpağımızı biz gəlirik almağa, biz gəlirik almağa. Bizim bir Təbriz gəlirik almağa, biz gəlirik almağa. Torpağımızı biz gəlirik almağa, biz gəlirik almağa. Bizim bir Təbriz gəlirik almağa, biz gəlirik almağa. Tamaşaçılar, maraqlı bir deməli meyxanaydı. Torpağımızı biz gəlirik almağa. Mən düşünürəm ki, rəisi ən yaxşı cavab həm də budur. Əslində, əgər artıq musiqidən, şeirdən, həm də meyxanaya keçirsə, bayaq dediyimin təsdiqidir, Azərbaycanın bütün spektrında olanlar, bütün sosial qruplardan olanlar artıq Güney və Quzey məsələsində, bütöv Azərbaycan məsələsində vahid düşüncəyə malikdir və bu düşüncənin qarşısını heç kim ala bilməz və rəisiyə də ən böyük cavab odur və hesab edirəm ki, mütləq və mütləq biz Güneydə baş verən proseslərin ciddiliyinin şahidi olacaq və Güneyin istiqlalı bizim gözümüz qarşısında olacaq.